toxuma hadisələrinin təkrar artacağı halda operativ qərargah rejimin yenidən sərtləşdirilməsi haqda qərar qəbul edə bilər. Son olaraq bir daha bildirirəm ki, başqa ölkələrlə müqayisədə nail olduğumuz müsbət nəticələr Cənab Prezidentin səyləri və vətəndaş dövlət həmrəliyinin sayəsində mümkün olub. Biz birlikdə güclüyük. Nazirlər Kabineti yanında operativ qərargahın üzvləri hazırda koronavirus infeksiyası ilə mübarizədə ölkə üzrə səhiyyə sektorunda görülən işlər və hazırki vəziyyət barədə məlumat verdilər. Qeyd olundu ki, ölkədə asayişin qorunması, xəstəliyə yoluxmanın qarşısının alınması məqsədi ilə həyata keçirilən təhlükəsizlik tədbirləri və karantin qaydalarına riayət olunması ilə bağlı görülən işlər davam edir. Artıq xəstəliyə yoluxma halları azalıb və müsbət dinamika yaranıb. Bu isə gələcəkdə iqtisadi fəaliyyətin yüksəldilməsinə gətirib çıxaracaq. Buna əvvəlki dövrlərdə Prezident İlham Əliyevin hökumət üzvləri ilə keçirdiyi video konfransda verdiyi tapşırıqlar ciddi təsir göstərəcək. Bildirildi ki, pandemiyanın iqtisadiyyata, sahibkarlıq subyektlərinə mənfi təsirinin aradan qaldırılması ilə bağlı artıq tədbirlərin görülməsinə başlanılıb. Bundan əlavə, pandemiya dövründə səhiyyə sektorunun maddi-texniki bazası gücləndirilib, təhsilin fasiləsizliyi təmin olunub, televiziya kanallarında teledərslər təşkil edilib, ali təhsil müəssisələrinin elektron platformalara çıxışı diqqətdə saxlanılıb. Buna baxmayaraq tam arxayınlaşmaq olmaz, ona görə də qabaqlayıcı tədbirlər davam etdirilməlidir. O da qeyd olundu ki, karantin dövründə az təminatlı ailələrin, sosial dəstəyə ehtiyacı olan şəxslərin vəziyyəti diqqət mərkəzində saxlanılıb, onlara yardım göstərilib. İndiyə kimi 10 minə yaxın vətəndaşımız xaricdən ölkəyə gətirilib və bu proses davam edir. Son vaxtlar bu istiqamətdə görülən işlər ölkədə vətəndaş məmnunluğuna səbəb olub. Bunu vətəndaşların dövlət başçısına yazdığı məktublarda təsdiqləyir. İndi isə Nazirlər Kabineti yanında.